Şehirine geçen gece Tovuz rayonunun Dövlət Sərhəd sahəsində şiddətli döyüşlər davam edib. İki sutka ərzində düşmənə sarsıdıcı ateş zərbələri indirilmişdi. Düşmənin 100-ə qədər canlı qüvvəsi məhv edilib. Çoxlu sayda texnika, döyüş texnikası, nəqliyyat texnikası, mühüm obyektlər darmadağın olunub və məhv edilib. Bugün səhər saatlarında döyüş zamanı general mayor Həşimov Polat qəhrəmancasına ön xəttdə şəhid olmuşdu. Onunla bir yerdə polkovnik Mirzəyev İlqar da şəhid olub. Bunu göstərir ki, bizim generallar və yüksək rütbəli zabitlər əskərlərin arxasında gizlənmirlər və döyüş tapşırıqlarını layiqətlə yerinə yetirirlər. Əslər olsun ki, döyüşlər bitkisiz olmur. Müdafiə Nazirliyi rəhbərliyi adından şəhidlərimizə rəhmət, şəhidlərimizin ailələrinə səbir diləyirik. Yaralı dostlarımıza şəfa diləyirik. Əmin etmək istəyirəm ki, şəhidlərimizin, yaralıların qanı yerdə qalmayacaq. İyulun 14-də Ermənistan silahlı qüvvələri tərəfindən Tovuz rayonu istiqamətində açılmış artilleri atəşi nəticəsində mülki şəxs həlak olub. Bu Tovuz rayonunun Ağdam kəndinin sakini 1944-cü il təvəllüdlü Əzizov Əziz İzzətoğludur. Mülki əhalini ağır silahlardan atəşə tutmaq erməni faşizminin və barbarlığının əyani təzahürüdür. Bundan əvvəlki dövrdə də ermənilər yaşayış məntəqələrimizi davamlı şəkildə ağır silahlardan atəşə tutublar. Bunun nəticəsində mülki vətəndaşlar həlak olub. Əhalinin təsərrüfatına, mülklərinə, yaşayış məkanının infrastrukturuna ciddi ziyan vurulub. Beynəlxalq ictimaiyyət ATƏT-in Minsk qrupunun həmsədrləri Ermənistan hərbi bölmələrinin dinç azərbaycanlı əhalini hədəfə götürməsinə reaksiya verməli və ciddi